Qovulasıdırlar ki, qovurlar. Amma onları necə qovmaq lazım olduğunu biz vaxtında göstərdik. Əgər mənim torpağımı əl uzadarsansa, o zaman elə mənim də ölkəmin əskəri sənə layiqli cavabını verər və nə edər? Səni iti qovan kimi qovar. O iti qovan kimi qovan oğullar bizim oğullardır, bizim balalardır və onlardan şəhid olanlar var ki, onları heç bir zaman unutmayacağıq və o şəhidlər daim bizim ürəyimizdə yaşayacaqlar. Onların bu qəlbdəki yeri bütün azərbaycanlılar üçün əbədidirlər. Burada əbədi yaşar bir heykəl var. Amma bir şəhidimiz var ki, qəlbdə olmaqla yanaşı, bugün bu studiyada da onun heykəli var. Və bu heykəli bir qədər sonra sizə təqdim edəcəyi və bu möhtəşəmliyi, bu əzəməti siz bizimlə birlikdə izləyəcəksiniz. Bunu bizə təqdim edən insan da var. Bu heykələ ürəyini qoyan bir oğul var. Rəşid Məhərrəmovdur o, bizim heykəl taraşımız. Bugün bizim studiyamızdadır. Rəşid, sizi xoş gördük. Xoş olun, xoş gördük. Əvvəla, belə gözəl bir addım üçün təşəkkür etmək istəyirəm sizə. Estağfurullah, mən təşəkkür edirəm ki, sahib dəvət eləmişsiniz. Burada ilk olaraq bu tamaşaçılar bu əl işini görəcəklər. Xəzərin birinci studiyasının auditoriyası çox genişdir, Rəşid. Və hər kəs indi səbirsizliklə bu heykəlin təqdimatını gözləyir və təbii ki, bu təqdimatı siz edəcəksiniz. Bir sual verirəm və heykəlin yanına keçirik və heykəli siz təqdim edəcəksiniz. İlk sualım bu olacaq. Mübariz İbrahimov sizin üçün kimdir və nə idi sizə bu heykəli yaratmağa vadar edən səbəb, içdən gələn səs? Bizim müharibəmizin, bu 44 günlük müharibənin mənim zənnimcə, mən düşünürəm ki, ilk qığılcımı və ən əsas səbəbi elə mübarizdir. Mübariz onlara elə bir göstəriş verdi, onlara elə bir dərs verdi dərs ki, geçdi. Onlara elə bir mübarizlər göstərdi ki, biz onu heç vaxt unutmayacaq. Yəni bizim ordumuzda, bizim əskərlərimizdə, bizim oğullarımızın hamısı 90% böyük bir hissəsi müharibəyə gedərkən deyiblər ki, biz mübariz olmağa gedirik. Və Rəşid, bax, hər kəs bir cəbhədə vuruşdu. Mübarizimiz hansı cəbhədə vuruşdu? Ön cəbhədə. Biz nə etdik? Çalışdıq ki, arxa cəbhədə vuruşaq, düzdür? Sən nə etdin? Arxa cəbhədə öz əlimdən gələn xırda bir... O xırda deyil, o çox böyükdür və gəl, xahiş edirəm. O böyük işi, o böyük sənət əsərini tamaşaçılarımıza təqdim et və səni dəvət edirəm. Bu heykəli özün təqdim edəsən və mənim üçün də inanın çox maraqlıdır və səbirsizliklə gözləyirəm. Qeyd edim ki, mübarizin ailəsi də bu dəqiqə baxır bizə, çünki biz onlara bu haqda məlumat vermişik. Bəli, vermişik. Dondum qaldım. Dondum qaldım. Bu nə əzəmətdir, bu nə möhtəşəmlikdir. Mən bir daha deyirəm, sənin ürəyinə sağlıq, çünki bu işdə yalnız ürək olmalıdır. Çox sağ olun. Baxın, dondum qaldım. Niyə? Çünki biz mübariz haqqında, mübarizgirin evinə gedəndə valideynlərinin təqdim etdiyi bir neçə fotonu görmüşük. Biz mübarizi canlı görməmişik, amma mən elə bildim ki, mübarizi bu dəqiqə canlı görürəm və mübariz həqiqətən də belə boybuxulluydu, mən hətta bunun altına yerləşə bilirəm. Mübarizi olduğu kimi yaratdığınız üçün, baxın, xatırlayırsınız Topçu Vüsalın duruşunu, xatırlayırsınız, baxın, bu oğullardan gəldi o duruş. Mübariz həqiqətən də bizim mübarizəmizin məktəbidir. Bir daha təşəkkür edirəm. İstəyirəm siz danışasınız. Ağa Kərim Daigil də bizi izləyir hal-hazırda. Atası Gil və mən bugün çox istədim. Biz birinci studiya ailəsi olaraq çox əlaqə yaratmaq istədik. Ən azı Skype ilə bağlantı yaratmaq istədik. Alınmadı. Rəşid qardaşdan bunu çox xahiş etdik. Amma nədənsə mümkün deyil dedi. Və bu işdə biz uğura müvəffəq ola bilmədik. Amma mən o atanın gözlərini, təxmini oradan görürəm. O dolan və qürurlu gözləri görürəm. Gəlin, başlayaq. Bax, bu heykəlin özəlliyi nədəndir? Hansı materiallardan istəyir? İnanın, yəni dərini belə elə işləmişsiniz ki, mən bilirəm ki, sanki mübarizin əlinə əlim toxunur. Yəni, bu bizim üçün çox müqəddəs bir duyğudur. Nələrdən işlənilib bunlar? Nədir bu heykəlimizin özəlliyi? Bu heykəlimizin özəlliyi odur ki, bu mübarizin heykəldir.
En güzel cevap. Barizdir. En güzel cevap. Öz işlerim arasında, illerdir ki mən oca heykel taraşlarla məşğul olan, öz işlerim arasında şah əsərimi adlandırdığım işim budur. Mən bunu işləyərkən hər saat, hər saniyə qorxu içindeydim ki, mən bunu alındıra biləcəm mi? Bu oğul, Azərbaycan oğuludur. Belə oğullarımız bizim var. Mübariz bizim fəxrimiz olur. Mübarizlə biz gecə gündüz nəfəs alırıq, gecə gündüz onunla yaşayırıq. Biz mübarizi yaşatmalıyıq. Biz hər addımımızda, hər hərəkətimizdə gələcəyimiz üçün, keçmişimiz üçün göstərməliyik ki, mübarizimiz Rəşid, bəncə sən çox böyük bir iş görmüşsən və mübariz hər zaman bax, bu formada bizimlə bərabər yaşayacaq. Mən operatorlarımızdan çox xahiş eləyəcəm. Baxın, üz hissəni çox diqqətlə göstərin və görün ki, insanın cizgiləri nə qədər mükəmməl işlənilib, nə qədər müddətə hazırlamışsınız Rəşid? 3 ay. 3 ay. Bəli. 3 ayın gecə-gündüz bunda bildiyimiz gecə-gündüz, bəli. Bildiyimiz gecə-gündüz, bəli, ən gözəl yerdə cavab. Ayın 7-si sabah yox, birisi gün mübarizin doğum günüdür. Mən qarşıma məqsəd qoydum ki, onun doğum gününə bu heykəl hazır olmalı, hazır olmalı. Ağa Kərim Ata, baxın, sizlə əlaqə saxlamaq istədik. Ana ilə danışdım və anamız dedi ki, mübariz xalqın evladıdır. Ona görə buyurun, siz də bizim bir nümayəndəmisiniz. Qəbul edin bizim adımıza. Rayondayıq, uzaqdayıq, gələ bilmirik. Yenə deyirəm, texniki məsələlərə görə bağlantı yarada bilmədik. Rəşid qardaşın telefonunda problemlər yarandı mübarizin qardaşının. Ona görə biz buna nail ola bilmədik. Amma bu heykəl bugün buradadır. Və Rəşid, səhv etmirəmsə, heykəllə bağlı işə başlamazdan əvvəl mübariz gilin qapısını döymüsən, ata-ananı görmüsən. O söhbəti də bizə zəhmət olmasa. O ailəni tanımaq mənim çoxdan ki arzum idi. Yəni hələ bu heykəli düzəltməyə, ərsəyə gətirməyə. Gördün mü o mərd duruşlu atanı? O insan çox. Ağa Kərim dayımız bizim. Ağa Kərim dayı. Ərz olmaz gözəl insandır. Ağa Kərim dayıla bir saat, saat yarım söhbət eləyəndən sonra mən Bakıya qayıdana qədər şok vəziyyətdə qalmışdım. Nələri danışırdı Ağa Kərim dayısı? Nə idi bax sizi gəldim buradan və bunu başlayıram deməyə vadar edən? Mən əsasən ora getməyimdə əsas məqsədim o idi ki, Allah rəhmət eləsin, rəhmətliyin daha yaxşı şəkillərini, haqqında daha çox məlumatı, boyu, gözünün rəngini və bir çox detallıqları öyrənmək məqsədi ilə insan elə söhbətlər elədi ki, mən artıq heç bir sual vermədim. Yenə deyirəm, bu söhbətlərə qayıdacaq. Mən xahiş edirəm, bu monitora verin. Çünki ola bilər ki, bizim heykəlimizə görə şəkil aydın görünməsin. Zəhmət olmasa, həmin görüşdən, söhbət hansı fotodan gedir, bizim Rəşid qardaşımız, bəli, mübariz gildə olanda, ekranlarda görürsünüz hal-hazırda. Bu, həmin görüşdən olan söhbətdir. Atamız həmişə. Həmişə, baxın, baxıram, sadəliyi ilə seçilib, qonaqbər, gəlin, bir stəkan çayımı için deyib həmişə, nə zaman zəng etmişik, qapım üzünüzə açıqdır, niyə vaxt soruşursunuz ki, deyib Ağa Kərim dayı. Və Vüsal bu görüşdən, Rəşid daha doğrusu, bu görüşdən çox təsirlənir və evə gələrək 3 ay müddətində bizim mübarizin heykəlini hazırlayır ki, 7 fevralda 2 gün sonra mübarizin doğum günüdür. Qarşısına qoyduğu da məqsəd bu idi. Doğum gününə bunu çatdırma. Ən əsas məqama keçim, çünki yekunlaşırıq. Bax, bu heykəl harda duracaq? Bu sualın cavabını istəyirəm, eşidim. Əslində, bilirsiniz, bir neçə fikirlər var bəlkə də. Mən çox istərdim, öz fikrimi deyirəm. Təbii ki, bizim bir sərgimiz olacaq, Zəfər adını daşıyan. Orada yayımlana bilər və yaxud mübarizin postu var ki, əskərlərimiz o postu işğaldan azad etdilər. Bunu sadəcə fikir olaraq deyirəmsə, siz nə düşünürsünüz, harada dayanacaq heykəl? Laxan, mən də eşitmişəm ki, inşallah Azərbaycanda Zəfər muzeyi adlı bir muzey yaradılacaq. Çox gözəl bir müzey olmalıdır inşallah, eşitdiyimə görə. Mən çox istəyərdim ki, mübarizin bu heykəli ora həmin müzeyə ərmağan eləyim. Həmin müzeydə bir ekspant, birinci ilk ekspant olaraq bu heykəl orada dursun ki, ora gələn gələcək nəslimiz, uşaqlar, balacalar, xaricdən gələn insanlar, hamısı bu insanı canlı olaraq görsünlər. Şəxsən bildiyimiz kimi elə bir şəkilləri yoxdur. Onlar da köhnə 10 il əvvəlcədən qalan şəkillərlə itibata gedir.
bunu canlı görsünler, görsünler necə oğullarımız olub, necə mübarizimiz olub bizim. Çox sağ ol, Rəşid. Allah razı olsun. Mən ana mənə bu haqqı verdiyi üçün İbrahimovlar ailəsi adından sənə təşəkkür edirəm. Öz adıma təşəkkür edirəm. Mübarizlə sanki yanaşı durmuşam kimiyəm. Əskərlərimiz adına təşəkkür edirəm. Və harda sərgilənməyindən asılı olmayaraq, ki müəllifin arzusunu eşitdik, inşallah orada da sərgilənər. Bu Azərbaycan əskəridir. Bu bizim mübarizəmizin duruşudur. Bu bizim mübarizimizdir. Təşəkkür edirəm bir daha.